10 yaşlı judoçumuz Fəxrim Məhərrəmov beynəlxalq turnirdə parlaq nəticəyə imza atıb. 30 kilogram çəki dərəcəsində yer alan idmançımız Türkiyədə keçirilən yarışda erməni rəqibini 6 saniyəyə ipponla məğlub edib. Qeyd edək ki, Hüseyn Özkanın xatirəsinə həsr olunan yarışda çıxış edən Fəxrim, əvvəlcə Türkiyə nümayəndələri Kərəm Qarabulut və Mustafa Efi Aydına qalib gəlib. Yarım finalda Ermənistanlı Daniel Ağayanı da məğlub edən judoçumuz finala yüksəlib. Burada isə Respublikamızın daha bir nümayəndəsi Sənan Mirzəzadədən üstün olan Fəxrim beynəlxalq turneri birinci pillədə tamamlayıb. Əlavə edək ki, Türkiyənin Kocaeli şəhərində təşkil olunan judo üzrə beynəlxalq yarışda 11 ölkənin idmançıları mübarizə aparır.